Gəncə şəhər Baş Polis İdarəsinin Dövlət Yol Polis Şöbəsinin əməkdaşlarının keçirdikləri müvafiq tədbirlərin nəticəsində şəhər ərazisində 20 DD 212 dövlət qeydiyyat nişanlı Niva markalı avtomobilə konstruksiya dəyişikliyi edərək yol hərəkəti qaydalarını çoxlu sürətdə pozan sürücü saxlanılıb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupu məlumat yayıb. Avtomobilə baxış zamanı qanunla istifadəsi qadağan olunan çoxavazlı səs siqnalı və yan şüşələrin qanuna zidd olaraq xüsusi vasitələrlə tündləşdirilməsi də aşkar edilib. Sürücü Şəmil Kəsəməndi barəsində tərtib edilən protokollar baxılması üçün məhkəməyə göndərilib.